ARB TV-nin Hüseynova bacıları verilişinin növbəti qonağı Dan ləqəbi ilə tanınan müğənni Dürdanə olub. Müğənni oğlunun YouTube-da yazdığı şərhdən danışıb. Bir izləyici mənə zəng edib dedi ki, oğlunuz YouTube-da həmin videonun aşağısındakı şərh bölməsinə yazıb. İzləyicilər yazıb ki, bu xanımın hekayəsinə qulaq asdıq, yəqin övladı ilə görüşər. Oğlum isə hamınız amin amin yazırsınız, amma mən istəmirəm. 2 ildən sonra mənə heç kəs lazım olmayacaq yazıb. Bunu oxuyanda çox pis oldum. Kaş o şərhi yazmazdı. Fikirləşirdim ki, bir gün fikri dəyişər və gələr. 16 yaşı olmasına baxmayaraq yenə də onu qucağıma alardım. Övladım böyük və ya balaca olması heç nəyə dəyişmir. O mənim yenə də övladımdır. Heç nə deyə bilmərəm, yenə də onu çox gözləyirəm. Bəlkə də hər gün onun üçün etdiyim duam övladımı həyatda yüksəldir.